Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2 nəfər şəxsin qətlə yetirilməsi ilə bağlı cinayət işi başlanıb. Bu barədə Oxu24.com Nizami rayon prokurorluğundan məlumat verilib. Bildirilib ki, yanvarın 11 saat 2 radələrində Bakı şəhərinin Nizami rayonu ərazisində İlkin Rzayev və Xəyal Rəhimovun ölmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. İlkin araşdırmanın gedişində 6 nəfər şəxsin Keşlə qəsəbəsində mübahisə etməsi və mübahisə zamanı orada olan Rauf Hüseynov və Ramin İsayev tərəfindən bıçaqla xəsarət yetirilməsi nəticəsində İlkin Rzayevin hadisə yerində, Xəyal Rəhimovun isə xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin 120.1 və 221.3-cü maddələrlə cinayət işi başlanıb. İş üzrə 4 nəfər şübhəli şəxs qismində saxlanılıb.